Ölkədə olduğumuz müddətdə hökumət rəsmiləri, hökumət üzvləri, müxalifət nümayəndələri ilə görüşmə imkanımız oldu. Ölkədəki siyasi hadisələrin dəqiq mənzərəsi ilə tanış olmaq üçün siyasi partiyalar və media nümayəndələri, eləcə də vətəndaş cəmiyyəti fəalları ilə görüşlər keçirdik. Seçki günü olduqca vacib bir gündür. Bizim beynəlxalq müşahidəçilərimiz ölkənin bütün rayonlarında müşahidələr aparır. İndidən bir şey demək üçün hələ ki tezdir. Amma sizi tam əmin edirəm ki, müşahidə etdiyimiz hər bir aspekt, hər bir məqam bizim hesabatımızda əks olunacaq.